Salam hocam, nətərsiz? Bir də başla. Salam hocam, nətərsiz? Bir də başla. Salam aleykum. Üçüncüdən tutdun. Aha. Aleyküm Nətərsiz? salam. Yaxşı. Yaxşıyam. Sən tərsən. Yaxşıyam şükür. Həyəcanlıyam. Aha. Hə, baxmayaraq ki, 3-cü dəfədə çıxırıq bu kameranın qarşısına bir yerdə. Həm maraqlıdır, həm həyəcanlı. Və direkt suallara girmək istəyirəm. Hadi. İlk sualım belədir ki, ötən buraxılışdan, avqust ayından bu buraxılışa qədər 2025 mart. Toğrul Ələkbər kimdir sualının cavabında nə dəyişib? Çox şey dəyişib. Aha. Çox şey dəyişib. Birinci, sən bilirsən nə dəyişib, düzdür? Nələr? Nələr dəyişib əslində? İşdən çıxmışam, 5 il sonrakı işdən sonra çıxmışam və çox sevdiyim bir işdən ayrılmışam. Bu kifayət qədər çətin bir prosesdir. Ailə statusunda dəyişiklik var. İndi bunu necə başa düşürsünüz, sözünüzü başa düşün də. O dəyişiklik var. Onun çətinliyi barədə çox şey deməyəcəm, çünki yaxınımda olan insanlar onu necə çətin keçirdiyini bilirlər. Ya bundan bir insan onu artıq niyə ki? Cinsimi dəyişməmişəm. Hələ də kişi olaraq qalıram, elə də planlayıram. Yəni əsas insan həyatına baxanda insana təsir edən hansı amillər var? Ailədir, işdir, ətrafdır, inanclardır. Ətraf və inancda şükür bir dəyişiklik yoxdur. Ailə və işdə dəyişiklik var. Bu da istər-istəməz fundamental dəyişikliklərdir. İstər-istəməz adamı çalxalayır. Yəni insanın həyatına zəlzələ gətirəcək bir dəyişikliklər var. Budur da, yəni bundan artıq nə olmalıdır ki də yəni. İndi kimdir Toğrul Ələkbər o vaxtdan bu? Hə. Mən bizim MKF-də bir güşə var da, tanışlıq güşəsi var və orada elə bir bilməyənlər üçün deyim ki, orada elə bir hər kəsin bir şəkili var və onu ifadə edən bir cümlə var. Mənim orada ifadə etdiyim cümlə məni çox qəşəng ifadə edir. Daim axtarışda olan birisi yazmışdım ora. Mən hələ də axtarışdayam. Axtarış dediyin, yəni ki, həyatın mənasının axtarışında deyiləm, çünki mənə görə bunun bir mənası var. Bunu bilirəm, nədir özüm üçün. Amma mən harda olmalıyam, mən nə işləməliyəm, mən kimlə işləməliyəm, hansı ölkədə olmalıyam? Bu suallar mənə görə hələ açıqdır. Xüsusən axırıncı sual. Yəni fəaliyyətlə bağlı suallar var. Amma belə sosial rol prizmasından baxanda atayam, övladam, dostam, müsəlmanam, müdürəmmi? Müdür deyirəm də artıq da. Müdür sayılmıram o qədər də. Amma rəhbərsiz də yox. Rəhbər, təsisçiyəm, amma ki müdür deyiləm orada. Təsisçilərdən biriyəm belə deyək də. Amma müdür deyiləm orada. Axtarışda olan bir bəndəyəm, belə deyək. Axtarışınız nə vaxtdan başlayıb ay müəllim? Mən açıq o sualı düşünmüşəm, amma yəqin ki universitet vaxtlarından başlayıbdı. Amma o vaxt bu şuurlu olmayıb. Yəni ətrafımızda elə bir insan olmayıb ki, səni çağırsın check-up təliminə və yaxud da səni kreşonda keçirsin və sən desin ki, dəyərlərim var. Bu çox belə xaotik olmuş bir şeydir. Hansısa xüsusi bir addım və yaxud gün və yaxud da şey yadıma gəlmir. Kimsən bu gündən mən başladım. Amma mən həmişə inanmışam ki də mən daha yaxşı ola bilərəm. İçimdə bir şey olubdur, bir enerji olub, bir hiss olub ki, daha yaxşı olmaq lazımdır. Özün təsdiq çox güclü olub məndə və ona görə də daim çalışmışam ki, o qabığımdan çıxım, ətrafımdan çıxım və nəsə əldə eləməyə çalışım. Mən çox rəqabətçi bir sinifdə böyümüşəm, məktəbdə də və istər-istəməz yaxında başa düşdüm ki, onun da təsirlərindən biri odur. Başa düşdüm ki, atam çoxdur məni push eləməyib, deyim mamam push eləməyib ki, bəs belə düzdür, deyiblər ki, yaxşı oxumaq lazımdır, yaxşı və s. Amma mən özüm oxumuşam, məni heç kim təşviq eləmir ki, oxumaq lazımdır, marağım olubdur. Amma daha yaxşı olmağa təşviq edən ehtimal ki, xalam uşaqları da çox yaxşı olublar, yaxşıdırlar şükür Allaha. Onların ətraf mənə qabağa getməyə təşviq edir və nəsildə xala uşaqlar tərəfindən yeganə xaricə getməyən mən idim. Amerikada oxumayan bir də mən idim. Və yaxud da sinifdəki uşaqlar da çox savadlı uşaqlar idi və bu da istər-istəməz məni təşviq edibdi. Plus mən Bakıya köçəndən sonra da mənim bir sözü var, kitabdır deyəsən də, insan məna axtarışında. Frankl, insan məna axtarışında. Bax mən o kitabı oxumamışam, amma mən ehtimal ki, o insanın hansı xüsusiyyətləri ehtimal ki, məndə də var. Mən o Müşfiq Ötkünü də danışdıq ki, biz məna axtarırıq da. Mən bir məna axtarıram əslində. Mən bir məna axtarıram və əgər misal üçün mən fəlsəfəni əvvəl bəyənmirdimsə və yaxud çox
lazımsız bir şey sayırdımsa, böyüdükcə və olgunlaşdıqca başa düşürəm ki, əslində o dərinlikdə fəlsəfədə dərinlik var. O dərinliyi anlamaq üçün insan özü dərinləşməlidir də. Ona görə məsələn indiki halda o müşfiq bəlkə insanları dinləyirəm, mənə çox maraqlı gəlir ki, doğrudan da bu nədir? Amma deyir ki, o deyir tənqid etmədiyin şeyi yaşamadıqca ölməyəcəksən də. Yəni tənqid etdiyim çox şey var. Var, hə. Deməli müəllim, insan həyatında vaxt alt-üst olur sizcə? Bir şey yadıma düşür. Bu yaxınlarda onu danışırdıq. Bir dostumuzla görüşmüşük. Bir adamı 4-5 ildir görmürəm. Bakıda yaşayır. Biz 4-5 ildir görüşmə imkanımız yox idi. Nəsə iftara görüşmüşük. Nəyi var bulun eləmişik də adamım. Nəyi var? Buradan da salamlayıram onu. Xəyam. Üzr istəyirəm belə. Deməli deyir ki, filankəs evlənib. Deyir filankəs evlənib, yox, filankəsin uşağı var. Birdən dostum yaxınlaşdı ki, xəyam xəbərin var, Qarabağda qaytarmışıq da. Mən deyir məzələnməyin də. Orada bir kino yadıma düşdü. Goodbye Lenin filmi var, baxmamısan? Yox. Goodbye Lenin filmində elə bilirsən də 90-cı ilə qədər, 90-91-ci ilə qədər Almaniya iki yerə bölünmüşdü də. Federativ Almaniya vardı, bir də var o birisi Almaniya, QDR deyirlər. Onun açıqlaması yadımda deyil də. Kommunistik Almaniya var idi. Onlar bölünmüşlər və kommunistik Almaniyada böyüyənlər əlbəttə ki, kommunist kafalı insanlar idi. Və sonra məşhur Berlin divarı dağılır. Berlin divarı dağılandan sonra Almaniya birləşir. Bu prosesdə oğlanın anası mitinqdə iştirak edir və mitinqdə huşunu itirir. Bu oyanmamışdan əvvəl həkimlər deyir ki, və o komada olanda ölkə birləşir və kommunizm ləğv olunur. Həkim deyir ki, sən oyananda mamaya demək ki, kommunizm dağılıb. O ölə bilər bundan. Oğlan başlayır, nə bilim, süni misal üçün verilişlər çəkməyə, güya ki, hər şey davam edir. Misal üçün QDR-də olan yeməkləri tapır ki, bəs görsən hər şey zordur, kommunizm davam edir. Amma anasını qorxutmaq istəmir də bundan da. Ona görə də fundamental dəyişikliklər inancların dəyişməsi ola bilər. İnanc dediyim sadəcə dindən söhbət getmir. Dəyərlərin dəyişməsi fundamental dəyişiklikdən ola bilər. Fundamental dəyişiklik sənin inandığın insanların xəyanətindən gələ bilər. Fundamental dəyişiklik inancın sınanmağında olur. İnancın və dəyərin sınanmasında olur. Misal üçün, fundamental dəyişiklik odur ki, tutaq ki, sən kimisə itirirsən, ailə özünü itirə bilərsən və yaxud da inandığın işin puç olmağı və boş olduğunu anlayırsan. Fundamental dəyişiklik ondadır ki, sənin inandığın və vaxt sərf etdiyin və məna qatdığın şeylərin altından mənanın boş olduğunu anlayanda görsən. Bu çox şey ola bilər. Yəni bu həm itirmə ola bilər, bu həm oyanma ola bilər, bu həm boşanma ola bilər, bu həm nə ola bilər? Siyasətdə hansı bir dəyişiklik ola bilər, siyasi prosesin dəyişikliyi ola bilər. Fundamental dəyişiklik budur da, yəni sənin inandığın nəyinsə elə olmadığını görməkdir. Nəyinsə və ya kiminsə elə olmadığını görməkdir. Bir növ, yəni siz həyatın alt-üst olmağın fundamental dəyişiklik sözü ilə əvəz edirsiniz, əslində belə başa düşürəm və bu daha maraqlı ifadə tərzidir. Ola bilər. Ola bilər. Bəs yaxşı, uğur nədir onun əksi olaraq? Niyə görə fundamental dəyişikliyi uğurla sən əks qoyursan ki? Mən alt-üst olmaq demişdim. Yox. Alt-üst olmağı onu sən məğlubiyyətə bağlayırsan və yaxud uğursuzluğa bağlayırsan da. Başqa nə ola bilər alt-üst olmağın antonimi və ya əksi anlayış? Primitiv bir söz var, deyir ki, alt-üst olanda bəlkə alt daha üstdən daha yaxşıdır. Yəni alt-üst olmaq uğursuzluq deyil. Deyil. Yox, əlbəttə ki, deyil. Yaxşı, onda onun əksi nədir? Nəyin? Alt-üst olmağın. Dağılmağın əksi nədir? Yox, yaranmaqdır da, dağılmaq, amma hər dağılışın nəticəsində nəsə yaranır. Əks deyil o. Bunlar mən əks kimi onu görmürəm. Sən niyə? Bax, əsaslı fikirləşək də. Tutaq ki də mən bu gün işdən çıxmışam. Və yaxud mən inandığım bir yerdən ayrılmışam. Bu alt-üst olmaqdırmı? Hə, onu soruşuram, deyil. Məsələn, insanın inancının sarsılması alt-üst olması deyil. O reaksiyadan bağlı bir şeydir. O reaksiyaya bağlı bir şeydir. Yəni sən tutaq ki də hansı bir dostun var, ondan uşaqdan dostluq edirsən və bir gün oyanırsan ki, dostun sənə xəyanət edir. Bu alt-üst olmaqdırmı? Məncə hə. Hə, amma alt-üst olmaq nədir? Alt-üst fundamental silkələnmə, zəlzələ deməkdir. Amma zəlzələnin nəticəsində nəsə yeni bir şey yaranır. Format dəyişir. Bu reaksiya nasıldır? Sən atıram. Sən bundan sonra mən dostlarıma inanmayacağam. İnsanlar hamısı pisdir və yaxud da bütün kişilər eşşəkdir deməklə mən heç vaxt eləməyəcəm. Olmur axı. Bir müddət sonra desən ki, yox da bu eşşəkdir də. Bu fundamental, bu insan praktik olaraq bir kənddən gələn eşşəkdir. Amma hamısı elədimi? Yox. Hə, sən daha diqqətçi olacaqsan, sən daha seçici olacaqsan. Amma maraqlı bir şey deyim də sənə də, bax, qadınların həyatında ən fundamental dəyişikliklərdən biri ehtimal ki, uşaq dünyaya gətirməkdir. Və araşdırma deyir ki, qadının o vaxt yaşadığı ağrı çox anormal
güclü bir ağrıdır da o da, yaşamamışam. Hı. Elə oxumuşam. Və normalda bir qadın bunu bir də eləməz. Amma Allah ona elə bir fitrət verib ki, qadın bir müddət sonra bunu yenə istəyir. İndi hər qadına aid deyil əlbəttə ki bu da, amma ətrafda elə insanlar var da bir də istəyir. Baxmayaraq ki, amma və o ağrını unudur. Və o ağrını unudur. Başa düşürsən? Ona görə də insan Allahın insana verdiyi ən böyük nemətlərdən biri unutmaq nemətidir. Razı. Ona görə fundamental dəyişiklik gələndə reaksiyaya baxmaq lazımdır. Yəni sənin işdən çıxmağın mı, ayrılmağın mı, sevdiyin insandan uzaqlaşmağın mı, kimisə itirməyin mi, yəni pul itirməyin mi, bunlar fundamental dəyişiklikdir. Amma bu uğursuzluqdurmu? Yox. Çünki hər şeyə uğur prizmasından baxsaq, bəs sən nə vaxt öyrənəcəksən əgər hər zaman uğur qazanacaqsansa? Düzdür? Ona görə öyrənmək üçün sən bunları yaşamalısan. Hə, sən bir dəfə yaxşı sual vermişdin mənə ki, imtahan nədir, sınaq nədir? Cəza nədir? Hə, sınaq nədir? Düzdür? Cavab nə idi? Əgər o səni Allaha bağlayırsa imtahandır, o səni Allahdan uzaqlaşdırırsa cəzadır. Yəni bu da onun kimidir. Yəni fundamental dəyişiklik və yaxud da uğursuzluq nisbi anlayışlardır bunlar. Sənin çıxartdığın dərs əsas şeydir, yaşadığın şey əsas şey deyil. Qəşəng. İndi burada o vaxt mən bunu Qənirə ilə bölüşmüşdüm. Qənirə onda belə bir şey sual vermişdi ki, bunun alt sual olaraq demişdi, onda biz özümüzmü müəyyənləşdiririk bu cəzadır yoxsa imtahan? Öz reaksiyamızla mı müəyyənləşdiririk? Hətta reaksiyamız müəyyənləşdirdi onu. Reaksiya yox, hərəkətimiz müəyyənləşdirir onu. Yəni sən bundan sonra uzaqlaşırsansa və daha pis şeylər edirsənsə, bu sənin seçimində hər halda. Və yaxud da bağlanırsansa, bu da sənin seçimindir. Ona görə də ehtimal ki, insanın burada çox böyük şey var. Bir də ki, burada biz axıra kimi öz gücümüzü anlayırıqmı? Biz düşünürük ki, biz çox zəifik və yaxud biz düşünürük ki, çox güclüyük. Məncə həqiqət ortadadır. Biz onsuz da Allahın izni olmadan heç nə güclü ola bilmərik də. Bizim orada bir will var da, iradə var. İradə Allahdan gəlir. Düzdür, bizim də inkişaf etdirdiyimiz bir şey var, amma yəni biz onsuz da hər halda bu dünyada bir yaradan olduğunu görməmək özü bir korluqdur. Məncə hər bir insan görür ki, burada bir yaradan, nəsə bir qüvvə var. Sual odur ki, mənim qüvvəyə yanaşmam nədir və ona hansı ad verirəm və onun mənlə əlaqəm nədir? Yəni biz onsuz da belə baxanda çox az insan var deyirsə ki, bu hər şey xaosdan yaranır və heç bir sistemlik yoxdur. Çünki əgər biz sadə Bakının probkasını və tıxacını həll edə bilmiriksə, bu qədər ağıllı insanlar olmağına rəğmən, bu qədər dünyada necə bu qədər sistemlik var? Əgər bunu heç kim yaratmayıbsa. Demək ki, bunun bir yaradan bir qüvvə var da. Ona görə də burada da məsələ ondan ibarətdir ki, sən burada qazandığın nəticə, bunun bir hissəsi sənlikdir. Hərəkət sənlikdir. Nəticə Allahdandır. Belə bir sual var idi, amma elə indi yeridir deyə istədim. İndi soruşum. Həm də Ramazan ayıdır, istədim bu mövzuya da toxunaq və mənim 3-cü Ramazanımdır, belə deyək əslində. Və düşünürəm ki, o yolda bu Ramazan ən çox xatırladığım 2 nəfər var. Birisi siz, indi bilmirəm burasını yayımlayaraq ya yox. Kəs. Bilirəm ki, xalanız oğlunun təsiri var idi, belə demişsiniz. Amma nə vaxt başa düşdünüz, nə vaxt sorğuladınız ki, bunlar yəni özündən ola bilməz də. Çünki deyirsiniz ki, siz yəni həmişə belə dedi, İslamda olmamısınız. Bilməm neçə yaşınızda gəlmisiniz, amma necə gəlmisiniz? Niyə gəlmisiniz? Nə cəlb eləyib sizi? Hansı sualın cavabını tapmısınız? Mən bilmirəm, mən bu sualı belə açıq nə vaxtsa cavab vermişəm yoxsa yox. Kifayət qədər uzun müddət əvvəl olub bu. Hətta əsgərlikdə bir dənə problemim olmuşdu. Axırıncı bir ay idi. Mən də o vaxta kimi çox da belə kifayət qədər liberal düşüncəli bir insan olmuşam, belə deyək də. Təfərrüatlara girməmək şərti ilə. Onda mən ilk dəfə olaraq səcdə eləmişdim və dedim ki, Allahım, sən varsansa mənə kömək elə. Əsgərlikdə? Bəli. Aha. Və 15-20 dəqiqə sonra məsələ həll olundu. Hə, olmuş hadisədən. Təfərrüatdan aşağı bilmirəm də. Dedim ki, bəs mən namaza başlayacağam. Eləmədim. O elədi, mən eləmədim. Sonra amma yəni elə oldu ki, dərslər gəlir axı. Yəni hər insana dərs gəlir də. Sadəcə dərsi görən var, mesaj almaya gəlir. Mesajı açıb oxuyan var, mesajı açıb oxumayan var, mesajı birbaşa silən var. Mesaj bir də gəldi. Görüldü atam var. Mesaj bir də gəldi. Belə bir ruh boşluğu var idi məndə. Ruh boşluğu var idi. Nə qədər müddət sonra oldu? O oldu 1 il sonra. 1 il sonra oldu hardasa. Bir ruh boşluğunda çox çətin bir dönəmdə idim. Yəni mənim bir tərsimə təsəvvür elə, demotivasiyalı, ümumiyyətlə də gülməyən, həyatdan küsmüş bir insan təsəvvür edə bilirsən. Sizi yox. Normal insan təsəvvür edə bilirəm. Necə danışdığımız adamlar. İndi onları Toğrul Bəşəzim fikirləş. Və elə oldu ki, dostlarımızdan biri dedi ki, bəs bu gün gedək bir cümə namazına. Mən dedim ki, bəs
gedək. Gəlmirsən də mən dedim gedək. Getdim, heç nə hiss eləmədim açığı, çox da hiss eləmədim. Gələn həftə dedim ki, bir də gedim. Xalqaya zəng gəldim ki, bəs mən getməzsən falan yerdə ki, sən qusul almısan. Dedim, qusul nədir? Dedi, gəl evə. Bir yerdə qalırdıq. Getdi, nəsə mənə qusul aldım, elə şəhadət gətirdim. Başa düşmürdüm sadəcə. Sonra onda xalqoğlu getdik namaza gəldik. O birisi namazın vaxtı yaxınlaşırdı. Dedi ki, bəs namaz qılmaq istəyirsən? Mən də yox deyə bilmədim. Belə başladım. Siz onu həmişə deyirsiniz ki, mən yox deyə bilməyib başlamışam. Mən başladım belə. Sonra belə oldu ki, yəni əlbəttə ki, orada insanın özünün verdiyi qərarlar da var da. Yəni bir adam başlayanda elə bir şey yoxdur ki, sən elə tam belə kağız kimi təmiz ağ kağız olsan da düzdür. Bizim inancımıza görə bütün günahların bağışlanır şəhadətdən sonra. Amma mənim də günahlarım vardı orada. Sonra yavaş-yavaş dərk etdikcə anladım. Amma mən tam bunu başa düşdüm şeydə Amerikada. Amerikada daha yaxşı anladım ki, İslam nədir mənim üçün. Və dediyim kimi burada önəmli şey ümumiyyətlə dini prizmanı qoysaq qırağa, insanlar üçün ən önəmli şey ümumiyyətlə öyrənmə bacarığıdır. O refleksiya, məsələn mən solda çıxışdan danışdığım məsələdə refleksiya çox önəmlidir. Yəni məsələn bu çıxışa da baxan adam nə anlayır, nə götürür özünə. Hə, atıram da. Doğrulu budur. Budurmu mesaj? Doğrulu budur. Bəs sən buradan özünə nə dərs çıxartdın? Yəni çox önəmli şeydir də. Experience is not learning. Həmişə dediyim cümlə. Yəni öyrənmə bacarığı çox vacibdir. Dərs çıxartma bacarığı çox önəmlidir və mövzu burada kiminsə hansı inanca sahib olmağı deyil. Məsələn mən o mərhələni Allahın özündən keçmişəm. Yəni mən məsələyə inanc telindən baxmıram. Mən öyrənmə baxımından baxıram ki, mən ondan nə götürə bilərəm, mən bundan nə götürə bilərəm. Fərqli inanclı insanlardan olmağı normaldır. Mənim seçdiyim bir yol var, amma ki mən çalışıram ki, hər kəs nəsə götürüm. Hər kəs nəsə öyrənim. Yəni 6 yaşlı oğlumdan belə öyrənməyə çalışıram ki, onda nə götürə bilərəm mən? Ən vacib olan şey budur. Və dediyim kimi də mesaj hamıya gəlir. Yaradan hər kəsə bir şey göndərir də, bir mesaj göndərir. Mövzu budur ki, o mesaja nə qədər haqqını veririk, nə qədər bunu düşünürük. Bizim dilimizdə əslində çox yaxşı ifadələr var. Məsəl üçün deyir ki, papağını qabağına qoy fikirləş də, düzdür? Çox qəşəng ifadədir bu. Amma biz nə vaxt axırıncı qabağımızı qoyub düşünmüşük, danışmışıq. Ki bundan mənim başıma niyə gəlir? Yoxsa ümumiyyətlə mən kiməm? Mən nə istəyirəm? Mən niyə yaşayıram? Mənim məqsədim nədir? Mən görsən dediyim kimi də kontekstdən çıxıram da. Ən sadə insanların özünə verməli olduğu suallar. Mən niyə yaşayıram? Düzdür. Mən iddia eləmirəm ki, mən tapdığım cavablar hamıya şamil ola bilər. Amma mən düşünürəm ki, insanlar bunu barədə düşünməlidirlər. Bəs sizcə İslam həm də adamın şəxsi özünü təkmilləşdirməsidirmi? Mən buna bağlı çox belə cavabım var, çox primitiv cavabım var. Deməli, biz şəxsiyyətdən danışırıq da, time managementdən danışırıq, düzdür? Time management çox adamın problemidir, düzdür? Yəni, əminəm ki, bunu dinləyən də bir 10 nəfərin 5-ini time management. 9 baxır, hə, ola bilər də, hə. Yəni, mənim həyatımı tənzimləyən, mənim qıldığım 5 nəfər namazdır. Çünki o mənim həyatda ən davamlı etdiyim bir vərdişdir. Yəni, bu vərdiş, yəni biz həqiqətən başa düşməliyik ki, biz yaradan bizi çox qəşəng başa düşür, çox qəşəng anlayır. Əlbəttə ki, yaradıb da bizi də, o bizi hamıdan yaxşı anlayır. Və bunun atıram, niyə demir ki, 5 namazı eyni vaxt qılın? Niyə demir? Bəzi düzdür yoldaşlar bunu saxlayır, axşam qılır. Onlara da salam olsun. Yəni, niyə görə səhər oyanırsan, niyə günorta bunu edirsən, niyə axşama tərəf edirsən, niyə axşam edirsən, niyə gecə edirsən? Yəni, bunun hamısı məğzi var da və ümumiyyətlə insanın inkişafının kökündə duran şey düzgün vərdişlərdirsə, İslam o vərdişi təşviq edir. Bu vərdiş bunu belə, dediyim kimi, bax, namaz vərdişi, düzdür. Yəni, bu bir, misal olsun, təmizlik, təmiz olmaq vərdişi. Və məsələn, Ramazan deyəndə biz niyəsə ac olmağı fikirləşirik, düzdür. Amma Ramazan təmizlik ayıdır. Yəni ki, dilin təmiz olur, qulağın təmiz olur, gözün təmiz olur, qeybətdən uzaq olursan, pis sözdən uzaq olursan, pis əməldən uzaq olursan. Bu həqiqətən bədənin təmizlənməyidir. Yəni, bu gün aralıqlı orucun vermədiyi, Ramazan verdiyi şey nədir? Ruhun təmizlənməsidir. Mədənin təmizlənməsini çox şey verə bilər. Yəni, sən dietoloqdan ola bilərsən. Amma sən nə qidalandırır bəs? Sən ruhunu necə təmizləyirsən? O qabırdan, o pislikdən, o çirkabdan nə təmizləyir səni? Sən bu tip şeylərdən. Yəni, ona görə mən mövzuya illah ki, din prizmasından baxmıram. Mən məsələyə bir şəxsi, insan inkişafçısı kimi baxıram dinə. İnsan inkişafçısı kimi baxıram ki, adekvat, obyektiv olaraq bu nə verir ki, digər şey verə bilmir onu. Bir də bir şey var da, İslam ideologiyadır və bu gün vegetarianlıq da ideologiyadır, feminizm də ideologiyadır, liberallıq da ideologiyadır, türkçülük də ideologiyasıdır. Hələ mən ilkin ağlıma gələnlərdir də.
İslam demək, dinlərin verdiyi ideoloji yükün digər qeyri-dini ideologiya yükünün fərqi ondan ibarətdir ki, dinin verdiyi yük məsuliyyət tələb edir. Məsələn, sən bu gün pilatesə gedirsənsə və yoqaya gedirsənsə, bunun güclü bir şeyi yoxdur da. Demirlər ki, buna bax, bu yoqa ilə məşğuldur, içki içir və ya bu yoqa ilə məşğuldur, bu nə bilim siqaret çəkir və ya bu yoqa ilə məşğuldur, bu yalan danışır. Düzdür, hamısı şərq fəlsəfəsindən gəlir, bunun bir postulatı var. Amma buddizm özü belə misal üçün o fəlsəfədir, din deyil. Fəlsəfədir bu. Və dini ideologiyaların fərqi məsuliyyətdir. Ona görə bu gün heç də hamı buna yaxın durmur, çünki bu bir məsuliyyət tələb edir. Sən özünə bu gün müsəlman deyəndən sonra səndən bir şey gözləyəcəklər. Amma sən bu gün özünə vegetarian deyəndə maksimum sən deyə bilərlər ki, niyə toyuq yeyirsən? Hə, budur. Amma bu sənin gündəlik davranışlarına təsir etməyəcəkdir. İslam din sözü ümumiyyətlə o həyat tərzi deməkdir. Yəni bu ideologiya həyat tərzini tənzimləyir. Bu misal üçün eyni şəkildə bu xristianlıq ola bilər, yahudilik ola bilər və yaxud da hinduizm ola bilər. Həyat tərzi olduğundan bu sənin hər addımına təşviq edir. Mən də məsələyə şəxsi inkişaf prizması baxıram ki, bu din insanı daha yaxşı edirmi yoxsa yox? Və mən görürəm ki, anladığım odur ki, dinlər ümumiyyətlə vərdişləri təşviq edir. Məsəl üçün, tutaq ki, kimsə 6-cı gün şeyə gedir, kilsəyə gedir, kimsə tutaq ki, 5-ci gündən sinaqoqa gedir və s. və bazar günü gedir. Kimsə tutaq ki, hansısa vaxt, məsələn, orucluq anlayışı şeydə də var. Xristianlıqda da var əslində belə baxanda, yahudilik bilmirəm də. Yəni demək istəyirəm ki, ümumiyyətlə bu təmizlənmək, dinin məğz nədir? Düzdür deyir ki, insanı idarə eləmək ki, mən buna razıyam. Çünki qaydalar toplusudur da. Bununla bir yerdə insanın nəfsinə qalib gəlməyə dəstək olmaqdır. Bu gün insanın nəfsinə qalib gələcək hər bir şey insanın üstünlüyüdür. Çünki biz baxırıq, biz mass mediaya baxırıq. Marketinq alətlərinin ən çox istifadə etdiyi və istifadəçiliyi təşviq edən, konsumerizmi təşviq edən şeylərə baxırıq da. Nə deyir? Deyir ki, al, ye, al ki, daha yaxşı olasan. Düzdür? Demir də sat ki, daha yaxşı olasan. Demir ki, qıraq dur ki, daha yaxşı olasan. Düzdür? Hər gün nə görürük? Bəs hətta paylaşdırır, Aytaç, sən işləyirsən amma rəfiqələrin maliyyələri düzdür? Zor reklamdır. Amma mesaj da və yaxud da iPhone al. Niyə görə adamlar son pulunu iPhone-a verir? Çünki adamların özünün təsdiqə ehtiyacı var. Adamların ruhları şeydir, kal deməyək də, ruhları acdır. Və yaxud da onlardan nəsə bir hərəkət tələb edir ki, onlar özünü təsdiq eləsin. iPhone alırsanmı, xaricə istirahətə gedərsənmi, nə bilim, bahalı telefon alırsanmı, maşın alırsanmı, daha yaxşı kurqda olmağa çalışsansa, son pulunu ən yaxşı paltara verirsənmi? Yəni budur da əslində. Konsumerizm təklif edir ki, sən al. Yəni demir fikirləş, demir sat, deyir al. Türklərin yaxşı söz var, tüket. Hə, tükətmək, istifadə elə də. İndi məğz bundan ibarətdir ki, din də deyir ki, sənə bu lazımdırmı? Və sən bu alverin nəticəsində cavab verəcəksən. Bütün dinlərdə deyir ki, nəticəsində sən cavab verəcəksən də. Ona görə də Allah Subhanahu taala Quran-Kərimdə nə qədər yerdə deyir ki, heç düşünmürsünüzmü, heç təfəkkür eləmirsinizmi? Yəni mənə bu ən çox xoşuma gələn şey odur. Yəni bax mən məsələyə bir müsəlman olaraq baxmıram ha. Mən məsələyə bir təlimçi olaraq baxıram, bir konsultant olaraq baxıram ki, burada bu qədər təfəkkür çağırışları var, təfəkkür çağırışı var. O demir ki, bunu belə elə. O nə qədər yerdə deyir ki, bax bunu görmədinmi, heç buna baxmadınızmı, falan şeyə baxmadınızmı, bunu görmədinizmi? Ona görə də mən düşünürəm ki, hər bir insan həyatı boyunca baxsa bunu düşünməlidir və burada maraqlı müzakirələr var. Yəni mən burada neytral olmağa çalışıram hardasa. Baxmayaraq ki, mənim mənsubiyyətim bəllidir. Amma mən neytral olub onun bizə verdiklərinə fokus oluram ki, mən buradan bir əlavə nə götürə bilərəm. Belə bir sualım da vardı. Siz də söhbətin müəyyən bir hissəsində danışdınız da. Və hamı, çox adam, yəni orucu necə tutmağına asılı olmayaraq Ramazan orucuna gedir də söhbət. Hamı dilində belə deyir də başa düşür ki və yaxud da ki deyir ki, bu təkcə mədənin orucu deyil, gözün, dilin, sizin dediyiniz kimi də. Amma elə bilirəm ki, burada tətbiqdə bizə yaxşı nümunə lazımdır. Məsələn, biz ola bilər ki, bizdən öncəkilərin həyatlarını oxuyaq və yaxud da ki, təcrübələrimi. Amma bəzən də bunu məsələn hər hansı bir az yaşlı uşaq görür öz böyüyündən. Amma yenə də düşünürəm ki, öz nümunəmdə, yəni bir öyrənən tərəfdən nümunəmdə ki, mənim gördüklərim məni daha da təkmilləşdirdi də ki, bu nümunəyə baxıb demək mən də belə eləməliyəm. Amma sanki cəmiyyətdə, ümumilikdə görəndə deyənlər var, amma mən onu öz adıma danışmıram, yəni ümumi götürürəm ki, nümunə alan biri olaraq kimdənsə hiss eləməyə bilirəm. Bəs biz necə düzgün bunu təbliğ nümunəsində yox, amma hansı formada eləməliyik ki, biz başa düşək ki, mən həqiqətən tək mədəmlə oruc tutmuram? Necə bilə bilərəm ki, orucum qəbul olunur?
həm də ki, yəni hardan bilim ki, necə bu mən bir növ düşünürəm ki, bu insanın öz ruh halı ilə anladığı bir şeydir. Bu çox belə şeydir, dərin sual oldu. Mənim bir müəllimim var, Bəxtiyar müəllimim, deyir ki, şeydir, deyir, nəsə deyir, tədbirlər yoxsa toylarından biri deyir bir nəfər gəlib deyirlər ki, bu mahnını qoy. Deyir qardaş, sən nə mahnını qoysan, qoy mən onsuz hayvacıl oynayacağam. İndi mən nə sual verdim bilmirəm. Mən sənə bir dənə cavab verə bilərəm orada. Hələ görə bağlı. Yəni bu məsələdə bax mənim illərlə anladığım və üstündə durduğum mesaj nədir? Ən vacib şey ətrafdır. Sən ətrafına düzgün insanlar cəlb eləsən, sən ətrafında düzgün adamlar tapsan, sən onlar üçün nümunə olacaqsan, onlar sənin üçün nümunə olacaqlar. Burada çox belə dərinə getməyə ehtiyac yoxdur. Amma bu açığı imkan hamıya gəlmir. Amma bunu anlamaq və bu axtarışda olmaq hər adamın bir imkanıdır. Düzdür? Hər kəs başa düşə bilər ki, bu vacibdir. Bu mesajı qulaq asan hər kəs. Hə, mən əslində həm də onu istəyirəm ki, adamları əgər özlərinə birbaşa çıxa biləcəkləri, nümunə ala biləcəkləri və yaxud da ki, eşidə biləcəkləri yoxdursa, mənim nümunəm siz olduğunuzdan ən azından burada bu barədə danışaq ki, uzaqdan da olsa adamlar onu eşitsin. Mən məsələni sırf dini kontekstə bağlamıram. Mən ümumiyyətlə ətrafın vacibini demək istəyirəm. Fərqi yoxdur. Bax, deyirsən ki, bir insan inkişaf eləmək istəyir, amma ki, necə inkişaf eləmək lazım olduğunu bilmir. Və yaxud bir insan başlayır, amma yarımçıq qoyur. Bir insan başlayır, amma yarımçıq qoyur. Neynəsin? Burada bir neçə cavab var, amma birinci cavab düzgün ətraf tapsan. O ətraf, bax, yəqin ki, Instagramda video görmüsən də, olsa elə bunu bu podkasta qoyarıq bu videonun altına. O yula var, belə bir fırlanan şey, belə durub deyir. Digərləri fırlanır, gəlib bir dəfə də buna dəydi, bir dəfə buna dəydi, bir dəfə dəydi, bu da başlayır fırlanmağa. Nəticə belə 6-7 toxunuşdan sonra o da başlayır işləməyə. Çox, yəni şəxsi inkişafda ətrafın vacibliyini bundan da ayaq göstərən ikinci bir video yoxdur. Ona görə də bu prosesdə nümunə vacibdir. Ona görə də biz insanlar, bax məsələn mən bu arada çıxışım da var da şeydə Meşənin böyük paladı ilə bağlı da. Biz insanlar böyük paladı olmaq istəyiriksə, yəni deyirik şeyin istəyin hara, mənzilin ora. Niyyətin hara, mənzilin ora. Bizim istəyimiz nədirsə, əgər mən deyirəm ki, mən vərdişi yerində olan bir insan olmaq istəyirəm. Onda nə edirsən? Vərdişi yerində olan bir ətraf tap. Sən ibadət edən bir müsəlman olmaqsan, elə bir qurğun olmalıdır. Sən deyirsən ki, mən sağlam həyat tərzi sürmək istəyirəm. Elə bir qurğun olmalıdır. Mən çox nadir insan görmüşəm ki, o adam sağlam həyat tərzi istəyib, amma ətrafı içən olub və bunun həyatı dəyişməyibdir. Yəni ehtimal ki, sən sağlam həyat tərzi sürürsənsə, sənin ətrafında hamı yeyib içən uşaqdırsa, iki variant var. Ya sən onları dəyişəcəksən, ya onlar səni dəyişəcəklər. Ya da uzaqlaşacaqsınız bir-birinizdən, yox? Hə. Üçüncü variant odur. Ehtimal olur ki, sənin o ətrafının sayı çox olduğundan sənin də axıra kimi bu təhlükəni axıra kimi anlamamaq qorxusu olduğundan ehtimal ki, o səni dəyişəcəklər. Ona görə də bax, görürsən, mən heç oruca və İslama girmirəm də, sadə bir prizmadan ki, insanın nümunə axtarışı çox vacibdir. Amma nümunə axtarmaq ehtiyacı insanın seçiminin nə qədər vacib olduğundan irəli gəlir. Yəni mənim üçün nə qədər pak və qəbul olunmuş oruca sahib olmaq vacibdir mənim üçün. Bu mənim üçün çox önəmli olanda mən yol axtarıram ki, necə edeyim bunu? Bəs bunu bizə kimsə izah eləməməlidir ki, bu çox önəmlidir və biz ondan... Bilirəm, başa düşürsən, anlayıram, amma nəticə etibarilə hamımız öz ayağımızdan asılacağıq. Yəni, mən bunu deyirəm də burada, düzdür? Mən də bunu nə vaxtsa başa düşmüşəm, amma 10 il əvvəl, 15 il əvvəl, 20 il əvvəl ümumiyyətlə bunu deyən yox idi. Necə insanlar onu tapırdılar? Daxildəki fitrət deyirdi ki, yox, bu ətraf mənim üçün deyil. Daxildəki fitrət deyirdi ki, bu insanlar məni qabağa aparmır. Və mən bunu uşaqlarla, gənclərlə işləyirəm də, yəni görürəm ki, böyüklərlə işləyirəm yer gəlmişkən. Görürəm ki, yəni həqiqətən adam gəlir ki, mənim 33 yaşım var, mənim 40 yaşım var, mənim ətrafım məni inkişaf etdirmir. Danışam, mentallığa edirəm də, deyirəm ki, ətrafın necə deyir ki, bax ətrafında 3 nəfər adam var, hamısını mən push edirəm. Deyirəm, onda ətrafında nəsə dəyişməlisən. Nəsə dəyişməlisən ki, onlar da səni push eləsinlər. Elə bir mən təcə deyir, verirəm də, siqnal verirəm, onlar mənə siqnal vermir. Ona görə də bütün mövzularda ətraf önəmlidir və ətraf tapmaq ehtiyacı və məsuliyyəti ətraf dəyişmək istəyən insanın öhdəliyidir. Sənin sualdan gəldikdə. Hətta mən sizə buradan bu dənə kitab deyə bilərəm, kanal deyə bilərəm. Mövzu deyil də. Ən sadə ChatGPT var. Yazırsan desən ki, mənim problemim budur. Azərbaycanda nə məsələ görsən. Mənim sadə günəli yaza bilərsən buna bağlı. İstiqaməti dəyişmək istəyirəm, çünki girdiyiniz mövzuda buna oxşuyur. Bir nəfər soruşub ki, öz agahlığı yüksək olan
bir adam yaşadığı cəmiyyəti başa düşməkdə çətinlik çəkən biri. Də, yəni ona necə nə məsləhət verərsiniz ona? Bu auditoriyadan, solo çıxış auditoriyasından gələn sualdır. Agahlığı yüksək olan insan ətrafı qəbul, yəni cəmiyyəti qəbul eləmir də. Başa düşməkdə çətinlik çəkir. Olduğu cəmiyyəti başa düşməkdə çətinlik çəkir. Məsləhətiniz nədir? Gözləntilərin çox yüksək olmasın. Olmasın? Yox. Yəni sən deyirsən ki, bax sənin ətrafın, sən agahlığın yüksəkdir və ətrafını başa düşmürsən də, düzdür? Ətrafını ona görə başa düşmürsən ki, onların motivləri sənə qaranlıq qalır. Yəni onların davranışları sənə qaranlıq qalır. Birincisi, başa düşməlisən ki, sən insanları hərəkət etdirən dəyərlər fərqlidir. Sən dəyərlər agahlıq mövzusunda yaxşı bilirsənsə, onda dəyərlər mövzusuna gir. Dəyərlər mövzusuna girəndə başa düşürsən ki, insanları hərəkət etdirən fərqli şeylər var. Onları hərəkət etdirən dəyərlər başa düş. Bir də ki, insanlardan gözlənti böyük olmasın. Çünki insanlardan gözlənti böyük olanda çox pis dəyir. O fundamental dəyişikliyin çıxışdan əvvəldən danışdığımız fundamental dəyişikliyin kökündə çox vaxtı bizim səhv qoyduğumuz gözləntilərimizdir. Və rusların yaxşı sözü var, deyir ki, sənin gözləntilərin sənin problemindir. Yəni sən heç kimdən gözlənti qurma. Yəni sən əgər kimdənsə böyük bir gözləntin varsa və o qarşılanmayanda sənə pis təsir edəcəkdir. Ona görə eləmə bunu. Bir məsələ indi ağlıma gəlir. Sizdə bunun müşahidələrimə əsasən gördüyüm odur ki, gözləntini aşağı tutmaqdan əlavə sizdə insanın davranışına bu dəyərlərdən yəqin ki gəlirsiniz, ora anlayış göstərmə var ki, yəqin ki bunu falan şeyə görə eləmiş ola bilər. Nə mənada mühakimə eləmək kimi yox, əsaslandırmaq kimi ki, o adama belə deyək də suizan eləməyəsiniz. Amma ola bilərmi ki, məsələn, bu bizi bir növ biraz belə deyək də korlaşdırsın. Özümüzü aldadırıq. Aha. Ola bilər əlbəttə ki. Ola bilər. Hər kəsin seçdiyi bir yol var da. Heç kim iddia eləmir ki, onun seçdiyi yol düzdür. Həyatı tərcümə eləməyin bir neçə yolu varsa, həyatda məna axtarmağın bir neçə yolu varsa, o yollardan biri, o gün qısa yerdə oxuyurdum onu da, emosional zəka kitabında bunun tərifi var idi. Bunun şey vardı. Orada suizan və hüznüzəndən danışmırdı. Amma sırf bunu deyirdi ki, ümumiyyətlə ya uğurlu insanlar, ya xoşbəxt insanlar, onu yadıma salsan şey eləyərəm də, səhifəsini belə deyərəm. İnsanlarda o finding an excuse, yəni düzgün bəhanə, düzgün səbəb axtarma şey var. Bu var. Dəqiq yadıma deyil nə idi, onu tabaram mən. Yəni, mən sadəcə fikirləşirəm ki, bir neçə variant var da. Bir variant odur ki, sən orta statistik bir insan olaraq başlayırsan hamını baltalamağa, pisləməyə, bu belə oldu, bu belə oldu, bu belə oldu, bu belə oldu. Budur. Bir variant odur ki, hər şey söndürürsən, mən onu bacarmıram. Bir variant odur ki, sən gözləntiləri aşağı salırsan və insanlar barədə yaxşı fikirdə olursan. Nə baxımdan yaxşı fikirdə? Desən ki, bu yəqin onu buna görə eləyibdir. Yaxşı, sən empatiya qurmaq insanı qəbul eləmək deyil. Empatiya qurmaq insanı başa düşməkdir. Yəni ki, o niyə belə fikirləşir? Biz çox vaxt düşünürük ki, bizi korlayan bu gün ifadə odur ki, mən sənin fikrinə hörmət eləyirəm. Bu ən absurd fikirdir. Sən insanların fikrinə hörmət eləməlisən. İnsanın şəxsiyyətinə hörmət eləyə bilərsən. Fikirlər tartışmalıdır. Fikirləri çevir eləmək lazımdır. Yəni mənim fikrimə hörmət etməyə bilərsiniz. Mənim özümə hörmət eləyəcəksiniz. Amma onu da çevir eləyəndə də düzgün əsaslandırmalısan ki, məsələn buna qulaq asan bir insan deyə bilər ki, doğru boş-boş danışırsan. Bu bir fikirdir, düzdür. Əsaslandır. Harda boş danışdım? Hansı fikrim səhvdir? Niyə görə fikirləşsən? Və fikri əsaslandıranda da, arqumentasiya əsaslandıranda, sən o insanın şəxsiyyətinə toxunmalı deyilsən, fikrinə toxunmalısan. Deyə bilər ki, doğru ifadə etdiyim fikirlərin bir qismindən razı deyiləm. Məncə fikirlərin bir qismi və ya çoxusu və ya hamısı əsassızdır. Bu artıq şəxsiyyətə toxunmur. Bu fokusun fikirdir, düzdür? Ona görə də bu prosesdə də, yəni biz həqiqətən bax, Trumpın prezident olmağı fundamental dəyişiklik gətirəcək dünyaya ehtimal. Şimdi oxuyanlar, bilənlər bilir. Bunun axırı nə olacaq bilmirəm. Amma fundamental dəyişiklik gətirəcək. Çünki xüsusən də liberal dünyanın ehtimal ki, son 30 ildə, 40 ildə, 50 ildə gedən dəyişikliklərin bir şeydə qapaq qoyurlar şeyin üstünə ki, o şeyin üstünə necə qoyurlar? Xristianlarda qəbrin üstünə bir dənə qapaq qoyurlar. Qapaq qoyurlar onun üstünə. Yəni həqiqətən də adamın etdiyini təsdiqləmirəm və razı da deyiləm. Amma bu dəqiq fundamental dəyişiklik gətirəcək mənə görə. Mən siyasətçi də deyiləm. Mənim anladığım qədər bakalavr təhsilinin belə münasibətlər üzrə olduğundan və hər gün siyasət oxuduğumdan gəldiyim odur ki, bu fundamental dəyişiklik gətirəcəkdir. Və artıq bir çox şeyləri, məsələn, baxsan da görürsən ki, Avropada bir çox ölkələrdə milliyyətçi qruplaşmaların daha çox şeyi var. Daha çox parlamentdə yer alırlar. Məsələn, son Almaniya seçkilərində də sağçılar idilər də, onlar neonasistlər. Onlar
səhv etmirəmsə 2-ci yoxsa 3-cü yer tutdular. Yəni, bu Almaniyada ha, 2-ci Dünya müharibəsindən sonra 70 il sonra. Ona görə də bu ölkədə yox, dünyada fundamental dəyişikliklər gəlir. Mən bunu bilmirəm necə olacaq. Ona görə də burada gözü açıq olmaq, məlumatı düzgün təhlil etmək çox vacib şeydir. Anlamaq ki, şeydir. Mən iddia eləmirəm ki, mən hər şeyi düz təhlil edirəm, amma mən çalışıram ən azı təhlil etməyə. Çalışıram ki, bunu səhv edirəm yoxsa yox. Bu çox vacib şeydir. Deməli, bu söhbətin də əvvəlində dəyərlər məsələsinə toxunduq. Mən istəyirəm ki, biz Crescendo keçmiş biri olaraq çox şükür ki, bizə dəyərlər anlayışı daha rahatlaşıb da. Ən azından onu necə tapmağı bilirik, harda belə deyək, nə işə yaradığını bilirik və s. Amma mən elə gəlir ki, hələ də bu bizim cəmiyyətdə tam formalaşan bir anlayış deyil. Məsələn, kiməsə deyəndə ki, bu onun dəyərlərinə ziddir, özünə deyəndə ki, bu sənin dəyərlərinə ziddir. O adam məsələn mənə görə özü də bilmir ki, əslində mən nə nəzərdə tuturam ona bunu deyəndə. Amma yenə də danışıram da belə deyək. Bəs insan hardan ən sadə formada biz bunu necə izah edə bilərik ki, dəyər nədir və niyə önəmlidir? Belə deyim də, bax, biz dəyərlə qiyməti ayırmalıyıq birincisi. Bunlar bu dəyərin bu qiymətə heç bir ədəti yoxdur. Dəyərə ən yaxın olan ifadə kompas ifadəsidir. Yəni ən yaxın yol göstərən GPS deyə bilərik, kompas deyə bilərik. Yəni biz dəyərimiz bizə həyatımızda gündəlik qərar verməyə qərar verən, gündəlik qərarlarda əsas rol oynayan amildir. Gündəlik. Bu gün hər gün sol çıxışda da onu demişdim. Gündəlik 30 minə çox qərar veririk. 30 min qərarın bir ehtimal ki, hamısı dəyərlərimizə əsasən verilir. Biz problem ondadır ki, biz çox vaxt bu dəyərlərin nə olduğunu bilmirik. Və misal üçün bax, mənim belə sənin elə geyinməyinin əsası dəyərlərdir. Məsələn, mən bunu niyə taxıram? Mən niyə ağ geyinmişəm? Niyə mən indi görmüsüz, yaşıl krasovkalar geyinmişəm? Bu mənim dəyərlərimə irəli gəlir. İndi bu nə dəyərdir? Bu ayrı sualdır. Amma bir şey var. Mənim kimi eyni bunu belə taxan, bunu geyinən və yaşıl geyinən, yaşıl krasovka seçən insanın illaq ki, mənlə eyni dəyərə sahib olmağı sualdır. Misal üçün, bax, mən telefon istifadə edirəm, iPhone. iPhone istifadəçilər hamısı onu eyni dəyərdən verir. Məsələn, biri deyir, telefon keyfiyyətlidir deyə bunu alır. Biri deyir, kamerası yaxşı çəkir, amma bu da hansı dəyərə bağlıdır da. Biri, misal üçün, bunu ona görə edir ki, deməli, özünü təsdiq eləmək istəyir. Biri niyə eləyir? Çünki ailəsinin hamısı bunu alıb, o da ailəsinin sadiqi birisidir ona görə. Yəni, xarici davranışların altında olan daxili stimullar fərqlidir. Xarici davranışlar. Yəni, çöldə gördüyümüzün altında heç də hər zaman eyni şey deyil, triggerlər deyil, eyni stimullar deyil, eyni tərpədən, təpik vuran şeylər deyil. Yəni, telefon, adi iPhone alışında belə bizim istifadə etdiyimiz, bizi bunu almağa təşviq edən, təhrik edən dəyərlər eyni olmadığından gör indi biz həyat yoldaş seçimində, iş yoldaş seçimində, iş seçimində, ev seçimində, dost seçimində, yemək seçimində, paltar seçimində gör nə qədər fərqli bizim şeylərimiz var. Ona görə də mənim əsas tövsiyəm odur ki, dəyərləri daha yaxşı bilsinlər. Ən rahat yol Crescendoya qoşulmaqdır. Aprel ayında Crescendo olacaqdır. Gəlin qoşulun. Hamımızın həyatını dəyişən bir layihədir. Yüzlərlə insan qoşulub bu günə kimi. Mühitdə verən. Və mühitdə öyrənin ki, dəyərlər nədir və çoxsu və Crescendo-la bağlı deyilən ən yaxşı cümlələr deyir ki, Crescendo-nu izah eləmək olmur, Crescendo-nu yaşamaq lazımdır. Gəlin yaşayın, görün oradan siz kimsiz və sizin dəyərləriniz nədir? Belə bir sual var qərarla bağlı ki, yenə sol çıxışdandır. Verəcəyimiz qərardan peşman olub olmayacağımızı anlaya bilərikmi və necə? Yenə sol çıxışdan cavab verim də mən də şeydir, O Qadın filmindədir. O Qadın filmidir, düzdür? O Qadın? O Qadın filmidir də o. O kişi video qoymuşdu orada. Sol çıxışın videosu yəqin paylaşılacaqdı nə vaxtsa. Paylaşacaq da günə. Bəli. Deməli, orada bir şey var. Deyir ki, biz seçmədiyimizin acısını həmişə çəkirik. İki variant var həmişə. Qərar həmişə çox vaxtı seçmədiyimizin acısını çəkirik. Amma yaxşı xəbər odur ki, acını seçmək azadlığı bizdədir. Qısa olaraq nə deməkdir o? Yəni, biz onsa necə deyə bilərsən ki, bax, biz əqqabı belə alırıq, geyinirik əqqabını. Sonra bir ay sonra deyir ki, ayda yox, əqqabı ayağımı vurur. Bəli. Düzdür. Əqqabı alanda belə axıra kimi əmin olmuruqsa, biz necə digər şeydə əmin ola bilərik ki? Necədən əmin ola bilərik? Yəni də baxaq ki, mən əqqabı alanda nəyi önəmli sayıram? Yəni əqqabının rənginə görə əqqabı almışamsa, o rəng dəyişməyəcək ehtimal ki. Amma mən rahatlığa görə almışamsa, onda bilməliyəm ki, rahatlıq mənası nə deməkdir? Onda mən onu 3 dəfə yoxlamalıyam. Özümü daha yaxşı tanımalıyam.
Tutaq ki, misal üçün, mən ayaqqabı alanda türklərin bir brendi var, ondan alıram çox vaxtı. Niyə? Çünki o çox rahatdır və çox dözümlüdür. Mənim üçün önəmli odur. Elə adam var ki, onun üçün belə bərbəzəkli olmalıdır. O ondan alır. Yəni siz qərar verəndə başa düşəcəksiniz ki, o qərar verəndə sizin üçün uğur meyarları nədir? Misal üçün, qərar desək, misal üçün, ixtisas seçimində hansı halda ixtisas seçimində özünüzü uğurlu sayacaqsınız? Tutaq ki, pul qazansam, xoşbəxt olsam, faydalı olsam, ətraf əldə eləsəm, vəzifə əldə eləsəm, status əldə eləsəm, güc əldə eləsəm, maddi stabillik əldə eləsəm. Yəni görürsüz, qərar vermədə peşman olmaq üçün biz bilməliyik ki, qərarda biz hansı meyarı üstün tuturuq. Bunun üçün də baxmalıyıq ki, bizim üçün ən vacib meyar və dəyər hansıdır. Tutaq ki, bir insan qərar verəndə, bu sadə bir şeydir. Bir insan yenə də bu təyyarədə, düzdür. Təyyarəni seçəndə önəmli olan nədir? Oyuncaq alsın uşaqlara. Oturam, bir valideyn alır çünki ucuzdur. Pul yoxdur. Bir valideyn alır çünki dözümlüdür. Bir valideyn alır ki, uşaq xoşbəxt olacaq. Bir valideyn alır ki, bu taxtadır, bu sağlamdır. Bir dənə oyuncaq seçimində mən 10 saniyə 6 dənə meyar deyə bilərəmsə, siz də qərar verəndə baxmalısınız ki, sizə öz oyuncağınızı seçəndə, öz qərarınızı verəndə hansı meyar önəmlidir. O meyara əsasdan qərar versəz, ehtimal ki, daha az peşman olacaqsınız. Bir dənə yenə qayıtmaq istəyirəm sizin məktəb ixtisas məsələsində dedikdə, ən azından ixtisas seçəndə belə. Bu ayda həm də imtahan ayıdır, yəqin bilirsiniz abituriyentlər üçün. Bəli. Onlar üçün də məsələn, həm də əslində düzdür, həm vacib andır, həm də belə deyək də çox da əhəmiyyətli də deyil nəticəsində. Bir də imtahan verəcəklər ona görə. Yox, düşünürəm ki, yəni dünyanın sonu deyil də. Dünyanın sonu deyil, amma fundamental dəyişiklik vaxtıdır. Razıyam. Mənə maraqlıdır ki, həmin bu mövzuda həmin uşaqlarda iki istiqaməti var da söhbətimiz üzərindən. Həm düzgün ixtisas seçimi məsələsi var. Həm də ki, bu fundamental dəyişikliyə reaksiya məsələsi var da. Əgər siz indi abituriyent olsaydınız, günümüz imkanlarını nəzərə alaraq soruşuram daha doğrusu. Nəyi fərqli eləyərdiniz ki, görürsünüz ki, məsələn, uşaqlar onu eləmir və yaxud da valideynlər eləmir, amma siz onu eləyərdiniz? Mən ixtisasımı dəyişərdim. Mən Beynəlxalq hospital oxumazdım. Mən iki variant arasında qalmışam da. Hərdən düşünürəm ki, nə oxuyardım? Ya biznes idarəsi oxuyardım, ya psixoloq oxuyardım. Ehtimal ki, son dönəmdə psixoloqdan daha çox fikirləşirəm. Yəqin psixoloq oxuyardım. Bakıda oxuyardınız və Azərbaycanda oxuyardınız? Pulum yox idi açığı o vaxtı. Amma indiki ağlım olsaydı, əlbəttə, o gün bir nəfər deyir ki, ay Allah, hardaydı o? Deyirəm, mən hardaydım? Təlimdəydim deyəsən. Hə, deyir ki, bir nəfər deyir ki, mən istəyirəm ki, deyir, indiki ağlım və biliyindən daş dövrünə qayıdım. Hətta daş. Hə, daş dövrünə qayıtmaq istəyirsən. Mən daş dövrünə qayıtmaq istəmirəm, amma indiki bilimin 10% olsaydı, ehtimal ola, bəlkə xarici təhsil alardım. Əslində çox da mümkünsüz deyil əslində. İndiki mən bilsəm ki, atıram, ən pisalı Türkiyə təhsil ala bilərdim. Amma ixtisas dəyişərdim. Amma yaxşı, ixtisas dəyişməkdən başqa ümumiyyətlə nə məsləhət görə bilərsən sualını versənsə, mütləq şəkildə seçmişəmsə seçimimi sorğulayardım. Özünüz yoxsa kimdənsə? Kimsə, indi hamının kimsəsi yoxdur da. Özüm sorğulayardım ki, misal üçün, niyə bu ixtisas seçmişəm? Niyə düşünürəm ki, bu ixtisas mənə uyğundur? Nəyə əsasən, hansı faktlara əsasən? İkinci də, yəni sorğulamaqla bağlı, ikinci də mütləq şəkildə seçəcəyim ixtisasda işləyən insanlarla müsahibə eləyərdim. Yəni misal üçün, mən o vaxt beynəlxalq münasibətlər üzrə oxumaq istirdim və oxudum da. Mən beynəlxalq münasibətlər üzrə oxuyan tanışım var idimi? Oxumaqdan başqa işləyən tanışım var idimi? Onu tapmalıydım mütləq şəkildə. İndi 2000-ci illərin əvvəlləri o qədər imkanlar çox deyil, amma indi hamı var da. Yəni LinkedIn-də belə yazsaz çıxacaq da o. Onlara atıram, iki ixtisas arasında qalmışamsa, misal üçün deyirəm, diplomatiya və psixologiya. Biz ona deyirik məlumat müsahibəsi edirəm. Eyni sualları hazırlayıram və gedirəm bir dənə o sualları verirəm həm diplomata, həm psixoloqa. Görüm hansı daha çox mənə xoşdur. Misal üçün, bu iş niyə xoşunuza gəlir? Niyə hələ də bu işdəsiz? Bu işin ən zövq verici tərəfi nədir? Bu işin ən çətin tərəfi nədir? Bu işdə ən vacib bacarıq nədir? Bu işdə yaxşı pul qazanmaq üçün sənə lazımdır. Bu sualları verirsən hər ikisinə və başa düşürsən ki, hansı daha çox uyğundur sənə. Ümumi olaraq daha çox seçimlərimi daha çox sorğulayardım. O gün bir xanımla danışıram, deyir ki, övladımın biri məktəbdə oxuyur və adam deyir ki, mənim seçimlərimə müdaxilə eləməyin. Deyir, adam deyir, hər bir aydan bir ixtisas dəyişir, deyir ki, yox, mən biləm, mən nə istəyirəm. Yəni, amma hər ay ixtisas dəyişir də. Niyə? Çünki biz indiki gələn nəsil fərqlidir.
onlara fərqindəliyini artırmaq lazımdır. Onların özgüvəni yerindədir, amma fərqindəliyi yerində deyil. Deyil, hə. Valideynləri də ən çox bu qıcıqlandırır. Açıq mənim danışdığım qədərilə gördüyüm odur ki, valideynlərlə də yəni deyirlər ki, xoşuma gəlir, dəstəkləyirəm. Məsələn, güldən ağır verdiyi söz demirəm. Bax deyirəm ki, özün seç, özün qərar ver. Amma deyir bir yerdən sonra o altı boş özgüvənləri adam özünü buraxırlar. Hə. Üzərində tövsiyəni almır, amma özü də bilmir nə istəyir. Onda sanki kənar şeyə daha çox peşəkarlara müraciət etməlidirlər. Peşəkarlara müraciət etməlidirlər. Yəni bu işi bilənlər var da. Misalda Alo Karyera var. Alo Karyera müraciətləri Instagramdan şeydir və yaxud da bizim Kompus sayəsində müraciət edə bilərsiniz. Gəlin bizə dəstək olaq. Bəli. Deməli müəllim, mühitdən çox danışdıq. Biraz təklikdən danışmaq istəyirəm. Ki, yadıma gəlir ki, siz demişdiniz ki, son nə qədər vaxtı tək səyahət eləmirəm. Eləməmişdim daha doğrusu, sonra tək səyahət elədiniz də. Hara getmişdim? Hara getmişdiniz? Özbəkistan? Hə, Tacikistana tək getmişdim. Ağlı başında olan insan Tacikistana niyə getsin ki? Tək özdə, özdə bədbəxt. Getmişdiniz. Deməli, Malayziyadan qaydanda Singapura getməli idim. Singapurda elə oldu ki, viza ala bilmədi vaxtında. Məndə 3 gün vaxtım var idi. Dedim, gedim. Gördüm ki, Tacikistanda olmamışam. Dedim, görüm nə var orada. Aslında çox maraqlıdır. Hocant şəhərinə getdim, bir də İstarafşan şəhərinə getdim. Özə backpacklə getdim, tək sumka, bir dənə sumka ilə getdim də, veşləri qoydum Elgin dostumuza Daşkənddə, getdim, maşınla getdim, Tacikistan sərhədinə keçdim, oradan getdim Hocanda. Maraqlıdır. Ümumiyyətlə mən tək deyim də, tək səyahət edən, tək yaşayacaq adam deyiləm, başa düşürsən. Baxmayaraq ki, son 1 ildir bunu eləyirəm. Yəni həqiqətən də şeydir də, yəni mən sadəcə başa düşdüm ki, Allah burada mənə nəsə baş salmaq istəyir. Təklik çox vacibdir burada. Yəni özünü dinləmək. Bizim problemimiz sadəcə, yəni belə deyim də, mövzu sadəcə boşanıb tək yaşamaq deyil ha. Mövzu ümumiyyətlə ola bilər ki, sən o qədər ətrafında insanlar var ki, sənin özünü qırağa çəkilib özünlə danışmağa vaxtın olmur. Niyə görə biz qaçanda və yaxud da gəzəndə belə özümüzü yaxşı hiss edirik? Çünki daxildəki səsi eşitmə imkanımız əldə edirik də. Səyahət də ola da bilmirəm. Mən düz tək səyahət sevmirəm. Amma bəlkə bu il yəni bir də harasa yoxladım. Sən bu il Avropaya getməliyəm, amma qətiyyən tək getmək istəmirəm də. Yəni tək çox maraqlıyam. Mən paylaşan adamam da. Mən demərəm ki, bunu yeyək. Mən də yeməklə bağlı çox şeydə. Şəklimi çək deyəcək adam olmalıdır, düzdür həyatda da. Şəklimi çək. Düzdür? Amma təklik şərtdir. Yəni xüsusən də 1 yaşdan sonra refleksiya üçün sənin öz qınına, qabına, mağarana çəkilməyin vacibdir də. Sən danışdığımız kimi də Hira mağarası niyə məşhurdur? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm ora çəkilib təfəkkür edirdi, ibadət edirdi və təfəkkür edirdi. Ona görə də təklik burada çox vacibdir. Xüsusən və 30 yaşlardan sonra bu çox önəmlidir məncə. Çünki sən 30 yaşdan sonra başlayırsan daha çox sual verməyə ki, mən kiməm, mən nə istəyirəm, mənə bu lazımdır yoxsa lazım deyil. Və burada düzgün nəticə vermək üçün illa ki, psixoloq yanına getmək şərt deyil. Düzdür, sən psixoloq və ya coach sənə sual verə bilər. Amma ki, burada sənin qərar verməyin üçün sən bəzən öz vaxt keçirməyin vacibdir. Və güman edirəm ki, ümumiyyətlə xoşbəxt ailələrin misallarının bir həmdə odur ki, onlar bəzən özlərinə vaxt ayırırlar, tək özlərinə vaxt ayırırlar. Bu çox vacib şeydir ki, mənim də öz şəxsi vaxtım var. Məsələn, bu həftə bir dəfə ola bilər, bu ayda bir dəfə ola bilər, 2 həftədən bir ola bilər, yarım gün, 1 saat, 5 saat. Amma sən özünə vaxt ayırsan. Nə öyrəndiniz bəs tək səyahətdən dediniz ki, ya da ümumiyyətlə təklik prosesindən, tək qaldığınız, təklik demək. O gün bir xanım qəşəng bir söz dedi. Mental prosesində bir dənə qəşəng söz dedi xanım. Dedi ki, mən başa düşdüm ki, mən təkəm amma mən yalnız deyiləm. Çox xoşuma gəldi o söz. Sən tək səyahət, yəni həyat özü tək səyahətdir belə baxanda da. Mən son nə bilim 1 ilə yaxında da, 1 il olacaq hadisədə tək səyahət edirəm prosesdə. Və başa düşdüm ki, yəni əslində ölümcül heç bir şey yoxdur. Dünyanın sonu deyil. Ona gedirəm də fundamental dəyişiklik dünyanın sonu deyil. Ölüm dünyanın sonudur. O da bu dünyanın sonudur da, ümumiyyətlə son deyil də. Amma başa düşürsən ki, bu heç də pis bir şey deyil. Bəli, ağırdır, amma tək sən nəsə istəməyəndə belə Allah sənə bunu verirsə, demək bir planı var. Bir istəyi var, məqsədi var. Sən bunu görməyə bilərsən. Hocantdan da məsələn mənə çox xoşuma gəldi çünki mən xoşdurda mən gedəndə həmişə birinci bazara gedirəm. Yəni bir milləti, bir mədəniyyəti anlamaq üçün onu bazardan getmək lazımdır. Getdim bazara. Mən baxan kimi sonuncu turistəm də. Orada kim gələr ki, ağlı başında insan ora gələcəkdi. Var idi turistlər, 3-5 nəfər turist var idi. Baxırdılar, tanış oldular. Hə, salam aleykum, aleykum salam. Hə,
kimsə nəsə Azərbaycan. Çox maraqlı ki, Azərbaycan barədə fikirlər çox müsbət idi. Yəni bizim millət barədə müsbət fikirlər var çox vaxtı. Amma mən məsəl üçün bu il səyahət etsəm belə mən tək səyahət etsəm belə məsəl üçün yəni bu şərq olmalıdır. Qərb mənə çox darıxdırıcı gəlir o baxımdan. Mən orada o istiliyi görmürəm. O münasibəti görmürəm. Olsa da bu qərbin Avropası olar. Avropasının var, cənubu. Məsələn İtaliya falan ola bilər, İspaniya məsələn Andalusiyası çox gözəldir. Biz 2 il əvvəl getmişdik. Getmək istəyirəm. Mərakeşdir, Aljirdir, sonra Tunisdir, Əlcəzair, Tunisdir. Ora getmək istəyirəm. Yəni mən o istilik cəlb edir. Soyuqluq məni cəlb eləmir. Bir sual məsələ missiya ilə bağlı. Mən missiya ilə əlaqələndirdim, amma bəlkə də deyil. Belə bir sual var ki, bizlərin niyə özümüzü tanımağı öyrətməyə çalışırsınız deyə bir sual var. Bizlərə. Hər insan həyatda bir dəvət aparır. Düzdür? Dəvət nədir? 3 günlük, 5 günlük dünyada kef elə. Bu dəvət mesajıdır, düzdür? Bəzi insanlar deyir ki, boş ver. Bu dəvət mesajıdır. Hər insanın paylaşdığı yəni bizim storyimiz, bizim statusumuz, bizim postlarımız hamısı bir dəvətdir. Bizim düzdür. Bəzi insanlar ən təhlükəli insanlar ortada qalan insanlardır. Yəni onlar bir gün bundan olur, sabah bundan olurlar. Amma normal insanların bir həyatda bir istiqaməti var da. İstiqamət səndən qurban tələb edir. İstiqamət səndə misal üçün də tutaq ki, sən idman müəlliminə getsən, idman müəllimini bəyənirsən. Nə edirsən başdan? Rəfiqlərin desən ki, gəl bura. Nə bilim sən tutaq ki, edirsən, fissodan alırsan, əzmə alırsan, xoşuna gəlir. Nə edirsən? Desən ki, bunu almaq lazımdır. Dəvət edirsən, düzdürmü? Hər insan dəvət aparır. Mənim dəvətimin kökündə duran şey odur ki, həyatı anlamaq üçün özünü anlamalısan. Mən inanıram ki, bunun bir çox fundamental problemlərin kökündə bu gün özünü tanımamaq durur. Yəni, insanlar özləri barədə sual vermirlər deyə, istədikləri cavabı ala bilmirlər deyə narazıdırlar. Ruhları qidalanmır, dava salırlar, amma özlərinin daxildəki müharibə, hamı ilə müharibəsi aparır. Amma daxildə, saziş daxildə olmalıdır, çöldə olmalı deyil. Adamın problemi çöllə deyil, adamın problemi özünləndir. Ona görə mən buna təşviq edirəm ki, özünüzü daha yaxşı tanıyın ki, bu həyatda daha hüzurlu yaşayasınız. O gün bir nəfər soloda yaxınlaşıb mənə biraz peşman elədim. Dedi ki, müəllim, siz özünü tanımadan danışırsınız, amma siz xoşbəxt olmaqdan danışmırsınız. Mən də dedim ki, qardaş, Allah Qurani-Kərimdə xoşbəxtlik sözünü bir yerdə istifadə edib. Orada cənnəti təsvir eləməyəsin. Ona görə biz bu həyata xoşbəxt olmasını göndərilməmişik. Ümumiyyətlə, xoşbəxtlik çox bizə pompalanan bir ifadədir. Biz xoşbəxt olmağımız, xoşbəxtdən daha çox hüzurlu olmaq məncə realdır. Hüzur daha vacib amildir məncə burada. Ona görə də özünü tanımaq insanı daha çox hüzurlu edir. Qısa olaraq suala cavab vermək üçün hüzur üçündür. Və xoşbəxtlik prizmasından baxsaq belə, sən baxsan ki, bəzi insanlara baxsan ki, üzündən nur yağır da, həyatda nəsə başa düşüb. Onlar xoşbəxtlər, amma onların xoşbəxtliyi hüzurdan gəlir. Özlərinlə müharibə aparmırlar. Özlərinlə müharibə. Ümumiyyətlə, narazılıq, narahatçılıq da ən vacib amillərdən biri insanın müharibədə olması, savaşda olmasıdır. Savaş baxırsan ki, bu narahatdır, didərgindir, tedirgindir. Düzdür? Didərgin qalır və tedirgindir. Niyə? Çünki özündə bir daxildə müharibə var. Amma anlamır ki, daxildəki müharibədə qalib yoxdur. Sən bunu sadəcə hüzur əldə eləməlisən. O da ruhun narazılığıdır da orada. İndi siz də dediniz ki, anlamır. Bəzən məsələn kənar bir göz başa düşür ki, o adamın daxili mübarizəsi var da özü ilə. Amma o adam onu başa düşmür. Aha. Yəni bu adamlar xoşbəxtliyi daha çox axtarır da, hüzuru axtarmır. Sən nətərdir? Yəni amma məsələn soruşsan deyir ki, fərqindəyəm. Bilmirəm. Bu dəfə də danışmışdıq. Biz çox qəşəng anlamalıyıq ki, biz doğrudan nə istəyirik? Cəmiyyət bizə nəyi qəbul etməyimizi istəyir. Yəni dediyim kimi də baxsan Google-da məsələn search aparsaq, araşdırma aparsaq, görək ki, nə qədər xoşbəxtlik sözü araşdırılır, nə qədər hüzur sözü araşdırılır. Yəni xoşbəxtlik çox nisbi anlayışdır. Bir, ikinci, xoşbəxtlik nəticə ilə bağlı bir şey deyil. Xoşbəxtlik qəbullanma ilə bağlıdır. Xoşbəxtlik nəticə ilə bağlı bir şey deyil. Yəni mən də əvvəl baxıram, öz yazılarım var idi əvvəl, baxıram ki, məsələn deyirəm ki, bax filan şey əldə eləsəm mən xoşbəxt olacağam. Filan şey əldə edəcəm, mən xoşbəxt olacağam. Elə bir şey olmur axı. Mən tutaq ki, bax mən qazancımın yanına 1-0 əlavə olunsun. Nə bilim, övladlarımın sayı artsın, evlərimin və maşınlarımın sayı artsın. Mən daha xoşbəxt olacağamı? Yox. Niyə? Çünki mülkiyyətin verdiyi xoşbəxtlik nisbidir. Mülkiyyət. Amma hüzurun verdiyi fərqli bir məmnuniyyət var. Yəni biz
nə idi onun adı? Deməli məmnuniyyətlə aslında udovольствие nə idi? Çıxışda danışdığınız məmnuniyyətlə o sözü ayırmalıyıq. Azərbaycan yadımdan çıxdı nə deyirik? Həzm yox. Həzz. Tapdım. Həzz. Ərəb kökənli sözdür. Həzzlə məmnuniyyəti ayırmalıyıq. Həzz qısa müddətlidir. Sadə bir şey deyim. Bax, Günel, sənin maaşının yanında bir sıfır əlavə olanda təsəvvür elə. Maaşın nə qədər olduğunu bilirəm. Necə bir hiss olar? Zor. Nə qədər buna sevinərsən? Anlıq gələr məncə. Deyim də sən 2 ay, 3 ay maksimum. Hə, müddət olaraq deyirsən. 2-3 ay. Sonra öyrəşirsən. Niyə? Gözü doymur adamın. Çünki sənin xərclərin artacaqdır. Sən atıram bu gün istəklərin də artacaq. Sən 10 manat qazanırsan, sən qazandın 100 manat. Sən sadəcə xərcin artacaqdır. Sən nə qədər buna görə şükür eləməyə başlayacaqsan? Bir həftə, bir gün. Məndə elə bir şey oldu. Bir dəfə maaşım normal artdı. Sevindim. Nə qəşəng. Dedim problem yox. Problemim var. Get və problem fokus oldum. Ona görə də biz xoşbəxtlik axtarırıqsa belə, biz huzur axtarırıqsa belə, biz başa düşməliyik ki, bu nəyəsə nailiyyətdən olmur. Xoşbəxtlik onunla olmur ki, bax bu insanla münasibət qurum, xoşbəxt olacam. Yox. İnsan daxilən özü xoşbəxt ola bilmirsə, özünlə xoşbəxt ola bilmirsə, o heç kimi xoşbəxt edə bilməyəcəkdir. Heç kim də onu. Bəlkə kimsə onu dəyişə bilər, başa sala bilər. Amma bu çox fundamental məsələdir. Bu gün fundamental çox soruşacağam. Çox vacib məsələdir. İndi şeydə bu IELTS-də məsələn important sözün əvəzinə vital deyirsən, important vital, essential deyirsən, düzdür? Burada mən Azərbaycan dilində fundamental sözü nə ilə dəyişim? Təməl məsələlərdən biridir ki, biz nəyə atıb nəyə axtarırıq. Bu gün insanların atıb axtardıqları şey təsdiq və xoşbəxtlikdir və bunu almaqda görürlər. Amma yəqin ki, xoşbəxtlik buraxmaqdadır. Ki, misal üçün, mən və yaxud da kifayətlənməkdədir. Yəni, mübarizədə olub xoşbəxt ola bilməzsən. Mükəmməliyyətçilərlə kifayətlənənlərin... Hədə satisfy eyes ol. Araşdırma da onu göstərir də. Araşdırma da onu göstərir ki, əlində olanla kifayətlənən insanlar daha çox xoşbəxt olurlar. Daha çox seçim olan insanlar daha az xoşbəxt olurlar. Yəni çoxluqda problem var uşaqlar. Çoxluqda problem var. Yəni bunu biz əlimizdə olanla kifayətlənmək üçün də sən əlində olandan dərk edib onu şükür eləməlisən. Yəni sən əlində olanlara şükür eləməsən, heç vaxt xoşbəxt ola bilməzsən. Bu demək deyil ki, sən bu gün acdan ölürsənsə, amma elə belə demək lazımdır. Acdan ölürsənsə şükür eləməsən ki, çünki ən az yeməyə nəyəsə var. Amma o demək deyil ki, kifayətlənməlisən. Amma bu mübarizə səni özünlə müharibəyə gətirməli deyil. Bu gün çox belə fəlsəfi danışdım, amma ehtiyacım var. Mən də belə olsun istəyirdim açığa. Seçimlərdə belə bir sual var. Təxribatçı sual ver, təxribatçı. Biraz bilmirəm, elə çıxacaq mı yayıq. Yazım ki, doğru həyat yoldaşı necə seçilir? Çox təxribatçı sual ver. Hə. Mən çox maraqlıdır bu cavabı. Nə cavab verim indi mən bura? Mən elə gəlir ki, müəllim, yadınızda bir dəfə təzə vaxt bir söhbət olmuşdu. Mən qızlarla münasibətlər barədə danışırdım. Siz də mənə dediniz ki, mən də dedim ki, hə, yəni demək istəyirsiniz ki, keçən dərman olsa öz başına sürtər. Siz də dediniz ki, hə. Amma mən orada da dedim, bilməm o eşidildi ya yox. Düşünürəm ki, səhv deyəkmi buna, yoxsa bir dəfə belə deyək də. Mən səhv kimi baxmıram buna. Yox, öz adımdan danışıram. Təcrübəsi olan insanlar. Hə, belə deyək. Amma bilirsiniz necə? Məsələn, atıramda gedib uğurlu təcrübəsi, nə mənada uğurlu? Adam çox yaxşı yerdədir, istənilən mövzuda. Atıram, işdə 10 ildir yaxşı rəhbərdir. O 10 illik yaxşı rəhbərin müqayisəsi ilə 5 dəfə işi batıran adamın müqayisəsində sanki daha çox dərs var. Nəyə görə deyirəm? Məsələn, bir dəfə Hansında daha çox dərs var? 5 dəfə səhv eləyəndə. Bir dəfə bir podkastda qulaq asırdım. Oğlan deyir ki, bəs mən kinolara çox baxıram və həmişə də çalışıram ki, minimum balı 8 bal olan kinolara baxım. Çünki adamın sahəsi kino sahəsidir. Deyir, bir dəfə nətərsə oldu, 5 ballıq kinoya baxdım. Deyir, o 5 ballıq kinodan öyrəndiyimi mən 8 ballıqlardan öyrənməmişdim. Hə, sanki yaxşı gedəndə adam bilir ki, nəyi eləmək olar ki, yaxşı olsun. Amma içində qırılma olanda başa düşür ki, nəyi də eləmək olmaz ki, olmasın. Belə düşünürəm.
Sən özün suala cavab verdin yoxsa mən cavab Yox, mən cavab vermədim. Niyə? Çünki mənim bu cavabım yoxdur məhz bu suala. Hələ də mən bilmirəm ki, açığı öz adıma da soruşam da, bunu indi kim yazıbsa sağ olsun. Doğru həyat yoldaşı necə seçilir? Qısa cavab verə bilərəm. Qısa cavab o ki, dəyərlərinə uyğun olmalıdır. Qısa cavab, çox qısa. Ay müəllim, yenə gələcək. Dəyərlər də dəyişə bilər də. 2 il ərzində mənim dəyərim dəyişibsə və okey. Fundamental dəyər yenə fundamental dəyərim dəyişibsə, onda üstündə dəyərini satacaqsan. Yaxşı mənada təşviq edəcəksən ki, o adam da olsun. Bu bir. Amma bir şey var da, bu emosional zəka kitabında onu deyir ki, orada bir araşdırma göstərir. Bir insan, əlbəttə ki, alim yadımda deyil, 30 il bu araşdırma aparır ki, xoşbəxt insanların, xoşbəxt ailələrin kökünə duran şey nədir? Ünsiyyət. Ünsiyyəti saxlamaq, ünsiyyəti qorumaq, kompromisə getmək. Yəni onsuz da insan qadınla kişi o qədər fərqlidir ki, sən bunun ən təqvalısını götürsən belə, onun problemi var. Kişisində, qadınında. Ona görə də atıramda götürürsən ki, bax, mən də liberalam, o da liberaldır. Mən də sağlam seçmişəm, o da sağlam seçib. Amma kişi çox primitiv fikirləşir, kişi çox rasional baxır. Tık. Qadın məna axtarır, belə deyək də. Deyir ki, kişilər deyir çox vaxtı, kişilərin deyir, kişi xoşbəxt olmaq üçün qadını dinləməlidir. Qadın üçün önəmli olan şey dinlənmək hissi yaşamaqdır. O məni dinlədi. O mənim qorxularımı anladı və qəbul elədi. Kişi deyir, mən o kitab deyir, mən demirəm. Mən də ona razıyam. Ehtimal ki, mən bir dəfə onu demişdim, yoldaşım onu qəbul eləməmişdi. Dedim, yəni, xoşbəxt ailələrin sirri bir-birini yola verməkdir, yaxşı məndir, kompromisə getdəkdir, cəhrai eynəklər çıxardıb səbirli olmaqdır, öz mənfi cəhətlərini qəbul eləməkdir, budur. Amma yəni deyirəm, sən Allah kişi ilə qadın elə yaradıb ki, biz maraqlı olsun həyat. Həqiqətən, həyat maraqlı olardı. Yoxsa, niyə görə bu tək cinslilərdə bu maraqlı olmayacaq? Çünki kişi ilə qadın çox fərqlidirlər də o baxımdan da. Kişi tutaq ki, çox straightforward əsasən, qadınlar daha emosionaldır. Bunu araşdırmadan deyir də, bu şeydir, seksizm deyil. Qadınlar daha emosionaldır o baxımdan. Yaxşı ki. Və burada kişinin işi dinləməkdir. Qadında deyir, kişini tənqid edəndə onun şəxsiyyətindən toxunmalı deyil, prosesə toxunmalıdır. Orada bir dənə qəşəng bir şey var. Deyir ki, XYZ prinsipi var, Cüneyl. XYZ prinsipi. Deyir ki, nəyisə şey olaraq şərh verəndə deyirsən ki, tutaq ki, Cüneyl, sən belə bir şey elədin, X faktı deyirsən. Mən bunu hiss elədim. Bu belə olsa daha yaxşı olar. Amma sən demirsən ki, ay Cüneyl, ay qanmaz misalsında, sən yenə məni şey elədin, sən adam olmadın da, o şərh qəbul olmayacaq hər halda. XYZ faktı deyirsən, yaşadığın hissi deyirsən və xahişini edirsən. Buna görə də düzgün həyat yoldaşı tapmaq şeyinə baxsaq, yenə də mən inanıram ki, əsas dəyərlərinə baxırsan, sənin əsas 3 dəyəri nədir? Bu və burada düzdür. O dəyərlərin onun üçün önəmli olan bir insan tapacaqsan. Misal üçün də tutaq ki də. Bəs yalandan deyirsə ki, mənim üçün də dəyərlidir bunlar. Qərarlara baxıl da. Qərarları sorğulayacaqsan. Dəyərlər, mən nə vaxtsa bir də evlənsəm, mənim bir siyahım var. Mən hansı suallara cavablandırmalıyam mən. Amma sən burada bir şey var da, burada yəni hər şey olsa, bax mənim bir tanışım var idi. Var, daha doğrusu yaxın uşaqdır. Deyir, ay kişi, mən 3 dəfə evlənibdim. Deyir, ay kişi, mən 2-ci dəfə evlənəndə SWOT analiz eləmişdim. Deyir, yoldaşımın SWOT analiz eləmişdim. Xeyir olmadı deyir, boşandım deyir. Öyle bir şey də görə. Özününkün eləməliymiş də onda. Yox da, yəni birgə SWOT analiz eləmişdilər. Amma deyir alınmadı. Ona görə burada Allah rızasını çox vacib şeydir. Elə bayaqlarda da bağlamaq istirdim. Bəlkə də o adamın o deyir sizə təşviq eləməlisən. Təşviq də alınmırsa bəlkə də o Allah rızası yoxdur. Sən nətər? Yəni burada nədir? Burada önəmli şey o nədir? İnsan düz olsun. Düz insan, dürüst olsun. Emosional zəkası olsun. Emosional zəka münasibətdə çox vacibdir də. Yəni sən atıram da biz kişilər nəyi istəyirik? Biz kişilər bax o gün bu gün də Müşfiq müəllimə qulaq asırdım. Biz ovçuyuq, başa düşürsən? Bizim üçün nəticə çox vacibdir. Biz nəticə çox bəyənməzcə bizim üçün anormal vacib şeydir. Ailədə nəticə nəyə deyirsiniz? Razılaşma. Qərar vermə.
O deyir, əvvəl dedilər ki, ən yaxşı tikanı kişiyə vermək lazımdır da. Bu gün onu almır. Bu gün görürəm ki, bizim bir uşaqlardan biri yazıb ki, şərhlərin birində yazıb ki, bəs şeydir də, bəs kişilər indi deyir nazlanırlar, qadınlar çox məsuliyyət yiyələniblər. Qadınlar çox məsuliyyət yiyələniblər, deyə kişilər nazlanırlar. Yoxsa bu necə olub? Mənə çox maraqlıdır da. Hər halda bizdə rollar cəmiyyətdə dəyişir. Və bu təhlükəlidir. Və bu təhlükəlidir. Mən bundan heç razı deyiləm. Hər kəsin fikri var da, düzdür. Fikrimi hörmət etməyə bilərsən. Amma ki, ideal odur ki, sən başa düşəsən ki, sən 5 il, 10 il sonra harda olmaq istəyirsən. Mən oğlanlara deyirəm ki, evlənmək istəyənlərə də deyirəm ki, sən kim oxşamısan, atana, dayana, əminə, kim kopyalırsan? Deyir, atama. Deyirəm, bax, gör, atan, atıram, bu yaşda hardaydı, sən ona eləyəcəksən ehtimal ki, ona uyğun həyat yoldaş axtar. Atan evdə xoşbəxtdir, deyir ki, hə, onda mamana oxşar bir şey axtarsan sən. Yoxsa yəqin kişilər istəməz anasının kopyasını axtarırlar. Normalda da. Qadınlar da atasının kopyasını axtarırlar normalda. Ona görə də biz başa düşməliyik. Bir də ki, xoşbəxt baxmaq üçün baxacaqsan ki, ümumiyyətlə də onlar ailələrə baxmaq lazımdır prosesdə. Ki, mən bu ailənin modelini qəbul edirəm. Və bir şey var. O gün də emosional zəka kitabında deyir ki, biz valideynlərimizin davranışlarına baxmışıq. O davranışları mənimsəyib onları kopyalayırıq. Misal üçün də mən o gün baxdım ki, əsəbləşmişəm eləsə, baxdım ki, mən atamın davranışını kopyalayıram. Deyirəm, yox, mən bunu eləmirəm, mən bunu eləmək istəmirəm də. Onda çox şey bəyənirəm, amma elə şey var ki, mən fərqli eləmək istəyirəm. Buna görə də bu prosesdə biz agahllıq artıq olmalıdır. Bir də onsuz sən kimi seçirsən, seç, sən onsuz da problem yaşayacaqsan. Yəni evliliyin təməli problemdən problemə böyüməkdir. Yəni problem yoxdursa, burada problem var. Yəni anlaşılmazlıq olacaqdır, trip olacaqdır, qışqırıq olacaqdır. Vurma olmalı deyil. Vurma maksimum əlini başının arası, öz əlini və başının arası vura bilərsən də, kim əli vurmalı deyil. Dava olacaqdır, ağlama olacaqdır. Bu normaldır da. Olmalı deyil o mənada ki, bu normaldır. Amma buradan çıxarılmalı dərs olmalıdır. Bir, ki, nə səhv olubdur. Amma mütləq şəkildə çalışmaq lazım ki, ünsiyyət itməsin, ünsiyyət qopmasın. Mən bunu deyirəm, o deməkdir ki, mən bunu həmişə eləyə bilmişəm. Mən onu açıq deyə bilərəm. Mən heç də, yəni demək ayrı, eləmək ayrıdır. Amma bunu deyərək də özüm daha yaxşı, özümə məsuliyyət yükləyirəm ki, belə olmaq lazımdır. Biz onsuz da insanlar ideal deyil, insanlar səhv eləmək üçün yaradılıblar. Amma burada biri səhv eləyəndə digəri dəstək olmalıdır. Bir də sən önəmli şey var burada nədir? Önəmli şey burada qarşı tərəf barədə müsbət fikirləşməkdir. Yəni biz kimsə bizə səhv eləyəndə biz nə deyirik? Bu da adam olmalıdır. Biz də demək bilərik ki, hə burada bu səhv elədi, amma burada səhv düz eləmişdi. Yəni onu tapmaq çox vacib. Çünki elə olanda kitabda da deyir ki, belə olanda sən xoşgörülü olmaq da bir növ. Elə olanda sən deyir partlayırsan, dolursan. Dolanda sən normal düşünə bilmirsən. Ona görə deyir, elə olanda sən özünü tutmasan ki, bir dəqiqə dayan, sənin də fikirləşsən ki, bu səhv adamdır, səhv hərir. Amma burada bəs düz eləmişdi axı. Sən deyirsən ki, bu diqqətsizdir, amma keçən dəfə sənə bu hədiyyə eləmişdi axı. Burada bu söz sənə demişdi. Bax, o özünü o məqtələrdə tutub qaytarmaq çox vacibdir. O nöqtədə tutub qaytarmaq ki, yox, mən bu gün bu insan barədə pis fikirdəyəm. Bəs yaxşı, nələr eləyib bu günə kimmələr? O çox vacib şeydir. Kitab da onu deyir. Orada kitabda bir çaptır evlilik barəsindədir. Bir çaptır evlilik barəsindədir. Emosional zəka kitabı Daniel Goleman çox tövsiyə edirəm. Mən özümə xeyli etdiyim səhvi gördüm. Ona görə də yəni oxumaq lazımdır da. Yəni oxumaq, təfəkkür eləmək, ağıllı insanlarla məsləhətləşmək. Bu münasibətlər, işdir, evdir, nə bilim, bu tək həll olunmur. Təfəkkür etmək, yəni nə bilim, çox psixoloqa getməklə olmur da təkcə də. Təcrübəli insanlarla məsləhətləşmək lazımdır. Hə, siz bir dəfə mənə demişdiniz ki, adamın gərək ağ bir çay olsun da bu mövzuda. Mən bunu bir rəfiqəmə demişdim evliyə. O demişdi ki, ayda, hə, mənim demişdi boşluğum odur. Əlbəttə ki, yəni bizə o öyrətmirlər də. Evlənəndə evliliyin kursu olmalıdır. Bəlkə HTC olaraq bu kurs eləyək. Evliliyin kursu olmalıdır ki, bax, case eləyirsən, dava. Həyat yoldaşın bunu dedi. Nə cavab verərsən? Sən onu başa düşməlisən ki, bu problem olacaqdır. Biz çox vaxtda düşünürük ki, olmur. Olur, mən evlidə çox xoşbəxt olmuşam. Sadəcə problemlər olacaq. Bu normal bir şeydir. Sən sadəcə buna reaksiya necə olacaqdır? Və yenə də qadına qadın olmağı, kişiyə də kişi olmağı öyrətmək lazımdır. Bu da elə bir kurs yoxdur. Ona görə də məsəl üçün bizim üçün sağlam ailələr çox vacibdir ki, oradan bir nəticə çıxartsın. Yəni oğlanın atasından, qızının anasından münasibət çox vacibdir burada. Çünki o birbaşa kontaktdır.
Bir də Ömər Demirdağ var, onu təzə kəşf eləmişəm. Onun bir dənə sözü var, indi siz deyirsiniz evlilikdə hər şey belə şey olmur. O deyir ki, yəni Məcnunla Leyli deyir evlənsəydi, deyir evliliyin ikinci günü Məcnun deyəcəkdi ki, ayda mən bunu sevmişəm. İkinci günü ya da qaçacaqdı. Qaçacaqdı 100%. Yəni şey filmi var ya sonra, mən həmişə onun misalını verirəm, ya sonra. Özcan Dənizin filmi. Orada film evlilikdən sonra başlayır. Biz çox vaxt filmlər evliliyə qədərdir. Biz də düşünürük ki, burada bitir, orada bitmir, orada başlayır. Necə ki abituriyentlərə izah edirlər ki, universitetdə gir, hər şey yaxşı olacaq. Hər şey ondan sonra başlayır. Hər şey də evlilikdən sonra başlayır. Ona görə də möhkəm olun, maraqlı olacaqdır. Bəli, mənim suallarım bitdi. Biz ayrılan vaxtın sonuna gəldik. O radioda deyildi kimi. Təşəkkür edirəm hocam. Çox sağ ol. Düşünürəm ki, gözlədiyim kimi idi. Çox qəşəng oldu. Zövq aldım, darıxmışdım açığı. Günel özü məni danışdırmaq üçün çəkilişə gətirir. Hə, ümid edirəm ki, inanıram hətta ki, siz də zövq alacaqsınız. Sizin sağollaşmaqla bağlı bir sualınız, sözünüz, təklifiniz. Mənim xahişim odur ki, bu prosesə biganə qalmayın. Bu mövzu sizə maraqlıdsa, hansı hissəsə maraqlıdsa, bunu paylaşın olar ki. Yazın, paylaşın. Axıra kimi çatmısınızsa, fikir bildirin. Mən düşünürəm ki, danışdığımız nələrsə maraqlı ola bilər. Yəni fikirləşməyin ki, Toğrul yaxşı danışdı. Danışıbsa yazın. Pis danışıbsa yaz ki, pis yazmısan. O bilim ki, mən nəyi pis eləmişəm. Amma adekvat da, sən eşşəksən yox. Mən düşünürəm ki, sənin 2 dənə qulağın var və sübutların da bunlar da olsun. Yaxşıdırsa deyin ki, bu yaxşıdır və bunu paylaşın. Çünki biz bu müharibənin içindəyiksə, məlumat müharibəsinin içindəyiksə, bir safınızı belirtməlisiniz və bilməlisiniz ki, hardasınız. Əgər siz bu tərəfdənsinizsə, onda bu tərəfdən olduğunuzu göstərin və bunu paylaşaraq da bu məlumatları digər insanlara çatmağına dəstək olun. Təşəkkür edirəm. Çox sağ olun.